Belə. Davam edək, yolumuz Qarabağa deyirik. Dövlət Turizm Agentliyi yolumuz Qarabağa konsepsiyası çərçivəsində layihələr həyata keçirməyi planlaşdırır. Bunu Dövlət Turizm Agentliyindən bildiriblər ki, hazırda azad edilən ərazilərdə turizmin bərpası və inkişaf etdirilməsi, bölgənin yeni turizm destinasiyasına çevrilməsi planları üzərində iş gedir. Biz bilirik ki, Füzulidə, Hadrutda, Suqovuşanda, Şərqi Zəngəzurda çox ciddi turizm imkanları var. Turizmin müxtəlif növlərində sağlıq turizmi olsun, ekoturizm olsun və bu imkanlar çərçivəsində 2025-ci ilə qədər 1 milyondan çox yerli və xarici turistin bu bölgələrə cəlb edilməsi nəzərdə tutulub. Mövzu ilə bağlı isə Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə ilə söhbətləşəcək. Kənan bəy verilişimizin qonağıdır. Hər vaxtınız xeyir, Kənan bəy. Hər vaxtınız xeyirli olsun, Kənan bəy. Sabahınız xeyir. Kənan bəy, biz sizdən yolumuz Qarabağ layihəsi barədə bir ümumi eşitmək istəyərdik və ondan sonra daha detallı söhbətimizə davam edək. Yəni, layihədən tam olaraq nə nəzərdə tutulur? Əhatə dairəsi və s. buyurun. İlk növbədə hamımızı, Baku TV-nin əməkdaşlarını, xalqımızı, izləyicilərinizi yeni 22-ci il Şuşa ili ilə təbrik edirəm. Və əlbəttə ki, ilin Şuşa ili elan edilməsi işğaldan azad edilmiş ərazilərə daha da diqqətli edəcək bizi bu il. Yəni ki, bütün səylərimiz, o cümlədən Dövlət Turizm Agentliyi olaraq məhz yeni qurulan Qarabağ destinasiyasına, turizm destinasiyasına yönələcək. Bilirsiniz ki, Qarabağda turizmin inkişafının bir növrəsində 3 şərt durur. Yəni ki, ilk növbədə təhlükəsizliyin təmin edilməsidir, infrastrukturun qurulmasıdır ki, bu işlər çox, belə deyək, rekord templərlə aparılır və əhalinin geriyə dönüşüdür ki, əlbəttə ki, gələn turistləri orada qarşılayan insanlar olmalıdır. Bölgənin turizm potensialı çox zəngindir, müəyyən yerlərdə hətta fantastik bir turizm potensialı var, misal üçün Kəlbəcər istiqamətində, Sadalığımız digər istiqamətlər var, Suqovuşandır, Şuşadır və s. ki, müxtəlif yöndə orada turizm növlərini inkişaf etdirmək olar. Bizdə iki yanaşma var bu istiqamətdə. Bir yanaşma mövzularla bağlı olan tematik bir marşrutların qurulmasıdır və turizm məhsulların yaradılmasıdır. Digər tərəfdən isə istiqamətlər, yəni klasterlər üzrə olan məsələdir. Dediyiniz kimi, qeyd etdiyiniz kimi, məsəl üçün, həmən o istiqamətlərdə əlbəttə ki, ayrı-ayrılıqda öz potensialları var. Məsəl üçün, Kəlbəcəri götürəndə, Kəlbəcərin turizm imkanları həm mədəni, tarixi, yəni turizmdir, hikingdir, ekoturizmdir, xüsusi vurgulanacaq növlər əlbəttə ki, sağlamlıq və qış turizmi növləridir ki, Kəlbəcərdə təklif edilir ki, gələcəkdə inkişaf etdirilsin və bundan öncəki olan növlər bərpa edilsin. Şuşa festivallar şəhəri olacaq, Şuşa mədəniyyətin mərkəzidir, turistləri ən çox cəlb edən yer olacaq. Ardamda Mayıs işgüzar turizm məsəl üçün imkanları baxılır ki, o istiqamətdə hansı planları qurmaq olar. Black və yaxud da dark turizm deyilən var ki, müəyyən regionlarda İşğalın, vandalizmin nəticələri çılpaq halda həm yerli, həm xarici turistlərə göstərilməsi nəzərdə tutulur. Suqovuşan klasterinin naftalanla birləşdirilməsi istiqamətində işlər, məsəl üçün, düşünülür. Tuğla, Hadrutla bağlı olan planlar var. Artıq biz təklif edirik ki, Tuğ və Hadrut, hətta İtervitis ümum Qafqaz şərab marşrutu var. Tuğla, Hadrut, məsəl üçün, o marşruta salına bilər və s. Mövzulara gələndə Qarabağ xanlarının irsidir, Muğam, xalçaçılıq, İpək yolu və s. məsəl üçün tematik belə mövzular var ki, onunla bağlı marşrutlar və məhsullar üzərində iş aparılır. Yolumuz Qarabağa konsepsiyası, bu yolumuz Ağdama, məsəl üçün, bunun bir hissəsidir. Yolumuz Füzuliyə, digər yolumuz Xocabəndə, ümumi konsepsiyanın altında müxtəlif marşrutlar olur. Qarabağ çox doğrudan da zəngin yerdir və orada 1, 2, 5, 15 marşrut yox, daha çox olacaq əlbəttə ki. Və biz düşünürük ki, artıq siz qeyd etdiyiniz kimi, yəni yaxın 4 il ərzində Qarabağa həm
daxili, həm xarici turistləri nəzərə alaraq təxminən 1 milyon insan səfər edəcəklər. Bu sərbəst səfərlərdən gedir ki, yəni ki, turistik səfərlərdən artıq bilirsiniz ki, həm yerli, həm xarici qonaqlarımız Qarabağa səfərlər edirlər, tədbirlərdə iştirak edirlər, hansısa bir tanıtım formasında aparılan bir səfərlər olur, yerli əhali gəlir öz yerlərinə baxır və s. Bu proses gedir və bunun davamı olaraq əlbəttə ki, sərbəst şəkildə edilən turlar, sərbəst deməli, şəkildə edilən turizm növləri orada inşallah ki, olacaq və dedik ki, yaxın vaxtlarda hər halda ilkin şərtləri, dediyim ilkin şərtlər doğrudan da çox böyük templə gedir, infrastruktur qurulur, əsasən yol infrastrukturu, yəni kommunikasiyalar, aeroportumuz açılıb, havalimanımız Füzulidə və s. Yəni ki, çox ümidli və templə göstərir ki, yaxın gələcəkdə hər şey istədiyimiz kimi də olacaq. Siz Kənan müəllim qeyd elədiniz, bu layihə üzündə nələrə ehtiva eləyir, ətraflı məlumat verdiniz. Lakin yəqin tamaşaçılara da maraqlı olar ki, bu səfərlər nə vaxtdan təqribi start götürə bilər? Dəqiq vaxt demək biraz... Biz quruculuq işlərinin yekunlaşmasını mı gözləməliyik, yoxsa... İlkin şərtləri mən sadaladım. Yəni ki, biz gözləyirik ki, artıq bu ildən yaxın zamanlarda belə səfərlər mümkün olacaq. Əsas odur ki, bu ildən, yəni 2022-ci ildən artıq insanlar gedib səfər eləyə biləcəklər. Yəni, biz belə planlaşdırıq və ümidliyik, bəli. Təşəkkürlər ətraflı məlumat verdiyiniz üçün, Kənan bəy. Əlavə qeyd eləyəcəyiniz məsələlər yoxdursa, uğurlar. Biz də sizə uğurlar arzu edirik, çox sağ olun.